Hutut, bəs Allahın evi hardadır? O harda yaşayır? Adil, siz insanlar və biz heyvanlar ona görə ev tikirik ki, o ev bizi qardan, yağışdan, isti havadan və bizə ziyan vurmaq istəyənlərdən qorusun. Üstəlik, biz o evdə rahat yatıb dincələ bilək. Amma Allahı nə soyuq qar üşüdə bilər, nə isti hava incidə bilər. Heç kəs də ona ziyan vura bilməz. Günəşin istisi ona təsir eləmir. Qar və yağışın da onun üstünə yağmaq imkanı yoxdur. Eləcə də ondan güclü bir kimsə yoxdur ki, ona bir ziyan vura bilsin. O hamıdan daha güclü və daha qüdrətlidir. O heç yorulmur da ki, yatıb dincəlməyə ehtiyacı olsun. Buna görə də o bizim kimi evə, sığınacağa qətiyyən möhtac deyil. Sən hara getsən, o da səninlədir. O hər yerdədir. Eyni vaxtda həm Bakıda, həm burada, həm dünyanın bütün yerlərindədir. Hətta bizdən çox-çox uzaqlarda yerləşən planetlər belə ona uzaq deyil.